Bizə D və B matrisləri verilib və soruşulur ki, D B təyin olunub, D vur B hasili müəyyəndir. Gəlin görək D vur E hasili nə vaxt müəyyəndir. Birlikdə aydınlıq gətirək. Lakin əvvəlcə bunu ənənəvi qarafona köçürək. Bu videoda biz bu sualı cavablandıracağıq. Gəlin indi bu iki matrisə baxaq. D matrisini burada biraz qalın yazaq. Bu matrisin 3 sətiri və 3 sütunu var. Yəni 3x3 ölçülü matrisdir. Sonra isə bu matrisi B matrisinə vururuq. B matrisi 2x2 ölçülü matrisdir. Aydındır ki, matrisləri o zaman bir-birinə vura bilərik ki, bu ortadakı rəqəmlər bərabər olsun. Yəni D matrisində sütunların sayı B matrisindəki sətirlərin sayına bərabər olsun. Burda isə bunlar bir-birinə bərabər deyil. Deməli vurma əməli müəyyən deyil. Qəri qaydağ və cavabda xeyr variantını seçək. Xeyr, D B hasili müəyyən deyil. Gəlin yenə bir neçə nümunəyə baxaq. Belə ki burda 2 vur 1 ölçülü matrisimiz var. Yaxud da bunu sütun dekoru kimi də düşünə bilərsiniz. Bu isə başqa bir 2x1 ölçülü matrisdir. C+B cəmi müəyyəndir. Matrisləri o zaman toplaya bilərik ki, matrislərin ölçüsü eyni olsun. Bizim misalda da bu iki matrisin ölçüsü eynidir. Matrisləri toplayarkən isə sadəcə olaraq uyğun elementləri topluyuruq. Belə ki, cəmdə yuxarıdakı element 4+0 Aşağıdakı element isə -2 üstdə 0 olacaq. Bu isə yuxarıdakı matrislə eynidir. Bizdən isə bu cəmin müəyyən olunub-olmadığı soruşulur. Bu matrislərin hər ikisi 2x1 iki ölçülüdür və bəli, bu cəm müəyyəndir. Başqa bir nümunəyə də baxaq. Bizdən bir daha A vur E hasilinin müəyyən olunub-olunmadığı soruşulur. Burada 2x2 ölçülü matrisimiz var. Gəlin yenə də bu matrislərimizi ənənəvi qara fona köçürək. Beləliklə, yuxarıdakı A matrisi 2x2 ölçülü matrisdir. Y matrisi isə 1x2 ölçülü matrisdir. 1 sətir və 2 sütunu var. Bu misalda A matrisinin 2 sütunu, Y matrisinin isə 1 sətiri var. Deməli, hasil qeyri-müəyyəndir. Hasilin müəyyən olması üçün bu saylar eyni olmalıdı. Lakin burada maraqlı bir məqam var. Gəlin e vur a hasilini müəyyən olub olmadığını baxaq. Y matrisi 1x2 ölçülü matrisdir. 1 sətir və 2 sütun var. A matrisi isə 2x2 ölçülü matrisdir. 2 sətir və 2 sütunu var. Deməli bu hasil müəyyəndir. Y matrisinin 2 sütunu var və A matrisinin 2 sətri var. Deməli bu onu göstərir ki, matrisləri hansı ardıcıllıqla vurmağımız vacibdir. Sonda AY hasili müəyyənləşirmi? Xeyr, müəyyən deyil. Cavabımızı burada da qeyd edək. Xeyr, müəyyən deyil.